Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Dünya Bankının birgə icra etdiyi Azərbaycanda məşğulluğa dəstək layihəsi üzrə daha bir qrup şəxs aktivlərlə təmin olunaraq kiçik bizneslərini yaradıblar. Bununla da proqram çərçivəsində aktivlərlə təmin olunan şəxslərin sayı 1785-ə çatıb. Layihəyə cəlb olunanların mühüm bir qismi müharibə iştirakçıları, şəhid ailələrinin, eləcə də az təminatlı ailələrin üzvləridir. Proqram çərçivəsində indiyə kimi 2000-ə qədər şəxs aktivlərlə təmin olunub. Layihə 3 prosesdən ibarətdir. İlk olaraq vətəndaşlar məşğulluğa dəstək layihəsinə cəlb olunmaq üçün müraciət edirlər. Daha sonra onların biznes istiqamətlərinin seçilməsinə köməklik göstərilir. Daha sonra uyğun namizədlər, özünün məşğulluğunun təşkili üçün şəraiti olan namizədlər təlimlərə cəlb olunurlar və təlimin sonunda kiçik bir qiymət qiymətləndirmə prosesi olur. Bu qiymətləndirmə prosesində də uğurla keçən vətəndaşlar elə bu gündə bizim iştirak elədiyimiz kimi aktivlərlə təminatı prosesi aparılır ki, onlar artıq öz iş fəaliyyətlərinə başlaya bilsinlər. Rövşən Abbasov da məşğulluğa dəstək layihəsinə cəlb olunan və qiymətləndirmə prosesini uğurla keçərək şəxsi biznes üçün avadanlıq əldə edən vətəndaşlardandır. Kütləvi informasiya vasitələrindən biznesin inkişafı üçün kursların, seminarların təşkil olunduğunu eşitdim, öyrəndim. Və bir sayılı məşğulluq idarəsində qeydiyyatdan keçdim. Seminarlar oldu, seminarları keçib, imtahanlardan da keçdik və bu günlərin avadanlıqlarını təhvil götürdüm. Özünü məşğulluq proqramından yararlanan vətəndaşlardan biri də Rəcəb Hüseynovdur. Bugün o da öz biznesini qurmaq üçün avadanlıqlarla təmin edilənlər sırasındadır. Bu avadanlıqla mən avtotreningər sahəsi üzrə işləyəcəyəm, o sahədə çalışacağım. Neçə illərdir bu sahədə təcrübəm olduğu üçün mən də müraciət eləmişdim məşğulluq idarəsinə ki, belə bir avadanlıq dövlət tərəfindən əldə edeyim. Qeyd edək ki, özünü məşğulluq proqramının icrasına 2017-ci ildən başlanılıb. Layihə çərçivəsində 22 min işsiz şəxsin proqrama cəlb olunması, onların özünü məşğulluğunun təşkili və həmin vətəndaşlar üçün iş yerlərinin yaradılması hədəflənib. Ötən il 5500-dən çox vətəndaş proqrama cəlb edilib. Bu ilin sonuna kimi isə bu rəqəmin 6000-ə çatdırılması nəzərdə tutulub. Nərgiz Elmanqızı, Nurlan Şahbazov, Space Xəbər.